Rızvan bəy. Aleykümselam. Bugünkü sualım belədir. Saldıran döyüşünü aparan səbəblər nə idi? Şah İsmayıl hakimiyyəti dövründə Sultan Səlim hər cür vəclə istəyirdi Şah İsmayılı müharibə təhrik eləsin. Əlbəttə ki, ordusunu Şah İsmayıla göndərmək üçün, Şah İsmayıla qarşı göndərmək üçün onun bir legitim səbəbi olmalı idi. Çünki Yeniçərilərin dini inancı ilə Şah İsmayılın və onun qızılbaşının dini inancı heç bir fərq yox idi. Onun üçün Sultan Səlim əmr verdi ki, Şeyxülislamla fətva versin ki, qızılbaşlara qarşı müharibə haqq müharibəsidir və ümumiyyətcə onları müharibə eləmək düzgündür. Baxın, Sultan Səlimin Şah İsmayıla 3 məktubu var idi. Hər məktubda təhqir dolu, onu təhrik edici sözlər yazılmışdır və çox maraqlı bir məqam var. Birinci məktubunda Şah İsmayıla xitabən özünü təqdim edərkən Sultan Səlim yazır ki, Firudun şərəfli, Keyxəsrov ədalətli, dövrün zəhhak-ı zuhakı, yəni İran mifologiyasında bu əjdahaların belə deyək, padşahı gedir. Əfrasiyab Şah İsmayıla, Əmir İsmayıla yazıram. Yəni özünü daha çox İran mifologiyasına eyniləşdirir. Amma Şah İsmayılı əfrasiyab sayır. Çox vaxt deyirlər ki, Səfəvilər İran idi, Şah İsmayıl İran dövlətçiliyini, Fars dövlətçiliyini dirçəltmişdi. Amma əksinə Sultan Səlim özünü İran mifologiyasına, İran dövlətçiliyinin qədim ənənələrinə özünü bağlayır, amma Şah İsmayılı əfrasiyab sayır. Hətta biz bunu Nizami Gəncəvin əsərində də görə bilərik, Xosrov və Şirin əsərində. Orada Mehinbanu Xosrova xitabən deyir ki, o Keyxəsrovdursa, biz əfrasiyabıq. Fikir verin, necə bir oxşarlıq var. Yəni bu əslində Nizami Gəncəvin özünü artıq milli kimliyini bildirməsində biz görürük ki, yəni özünü kim bilir. Əmir Teymur Osmanlı imperiyasına müharibəsi zamanı Ankara döyüşündən sonra orada çoxlu qənimətlə qayıtdı. 30 mindən çox Qaraman türkü özünlə aparmışdı əsir kimi. Ərdəbilə çatanda orada Xacəli ilə görüşdü, yəni Səfəvi Şeyx Xacəli ilə və həmin o əsirləri Xacəliyə bağışladı. Xacəli isə həmin o əsirləri tam şəkildə geri göndərdi Osmanlı imperiyasının ərazisinə, salamat şəkildə. Yəni fikir verin, burada məzhəb məsələsi olsaydı, niyə görə Xacəli o boyda ona hədiyyə olunmuş əsirləri götürüb rahat şəkildə azad elədi və buraxdı və həmin o Qaramanlı türklər daha sonra Xacəlinin bu yaxşılığına, Səfəvi evinin, ordenin bu yaxşılığına görə onlara xidmətə gəldilər. Yavuz Sultan Səlim Şah İsmayılı qısqanırdı. Belə baxanda Şah İsmayılın xarizmasını nəzərə alsaq və fikir verin, bir şah ki, taxta əyləşdi və sənin səltənətində olan insanlar onun xidmətinə getmək istəyirlər, insan özünə biraz təhqir hesab edir. Yəni təsəvvür edin, siz bir yerin hakimisiz, sən təbəyin çıxıb gedib başqa ölkədə yaşamağa. Səndə hər şey belə əla olsaydı, bunlar niyə çıxıb getmək istəyirlər? Yəni Şah İsmayıl həm şeyx idi, həm şah idi. Biz bundan əvvəlki videomuzda demişdik, həm şeyx idi, həm şah idi, həm də ki bir ədəb şair idi. Və əlbəttə bu təbəənin onun yanına getməsi, Şah İsmayılın xarizması, onun belə hər tərəfli bir hökmdar olması müəyyən bir Sultan Səlimdə əlbəttə ola bilsin ki, bir qısqanclıq yarada bilər. Şah İsmayılın çaldıranda məğlub olma səbəbi onun egoist olması ola bilər. Düşünmürəm, burada məsələ egoistlikdə deyil. Biz həmin dövrün, belə deyək, yaşam tərzini nəzərə almalıyıq. Bizim şahlarımızın, bizim insanlarımızın yaşam tərzini nəzərə almalıyıq. Çünki o zamanlar insanlar ideoloji idilər. Onların bir həyat fəlsəfələri var idi. Şah İsmayılın həmin müharibəyə girməsi, belə deyək, az qüvvə ilə girməsi, o əmin idi ki, o müharibədə qalib gələcək. Yəni məsələ budur. Çünki həm də düşünürəm ki, o topların qüvvəsini də hesablamamış ki, yəni oradakı toplar hansı zərər vura bilər ortaya. Amma mən düşünürəm yenə o müharibəyə girəcəkdi. Niyə? Çünki Şah İsmayıl prinsip insanı idi, özü. Yəni onun üçün o odlu ürək deyirlər. Qızılbaşlar da onun kimi odlu ürəkli idilər. Həmin müharibəyə girəndə siz bilirik də biz tarixdən ki, hətta qalib də gəlmək üzrə idilər, amma toplar öz işini həll elədilər. Baxmısınız bəlkə də Sonuncu Samuray filminə. Orada həmin mövzudur. Köhnə ənənə ilə yeniliyin müharibəsi. Həmin filmdə də göstərilir ki, baxmayaraq ki, ənənəyə sadiq olan samuraylar məğlub olurlar, amma dövlət insanları, dövlət ordusu məğlub olmuş əsgərlər qabağında baş əyirlər və hətta göz yaşı tökürlər. Bəlkə də istəyirlər ki, onların yerində onlar olsunlar. Çünki şərəfli ölüm başqadır, amma başqa məqsədlər üçün müharibə başqadır. Yəni Şah İsmayılın döyüşü biraz onu xatırladı. Yəni onların o əlində qılıncla şahın irəlidə getməsi və vuruşması bu bir şərəf, bu bir ənənə müharibəsi idi. Yəni kişilik müharibəsi. Yəni biz əlimizdə qılıncla vuruşacağıq. Amma qarşı tərəf topların arxasında, topların qüvvəsi ilə qalib gəlirlər müharibədə. Sultan da bilirik ki, döyüş meydanında yox idi. Onun sərkərdələri vuruşurdu. Şah İsmayılın Malkoçoğlu'nun bir qılınc zərbəsilə ikiyə böldüyü deyilir. Sizcə bu doğrudur? Mənbələrdə belə də keçir, bəli. Ümumiyyətcə şahlarımızın qılıncını nəzərə alsaq necə böyükdülər. Onlar indi muzeylərdədir. Məncə elə həqiqətə də uyğun olar. Çünki Şah İsmayılın qüvvəsi, gücü
bəlli məsələdir. Bəs qılınc həmin qılıncdır, amma qol həmin qol deyil deyimi. Bu həmin o Sultan Səlimin həmin o Şahsevənin qılıncını istəməsi məsələsi olub. Yəni deyib ki, sənin o Çaldıran döyüşündəki bu qılıncını mənə göndərə bilərsənmi? Şahsevən o qılıncı ona göndərir. Nə qədər istəyir o həmin o topu vursun, lüləsini kəsin də, kəsilmirdi. Bəs yazır ki, sən mənə həmin qılıncı göndərməmisən? Şahsevən deyir ki, qılınc həmin qılıncdır, vuran qol o deyil. Yəni mənim qolum gücün səninki bir deyil. Çaldıran məğlubiyyətinin Səfəvilərin süqutunu sürətləndirdiyi deyilir. Bəs bu haqqda nə deyə bilərsiniz? Çaldıran döyüşü sıradan bir döyüş idi əslində. Ümumiyyətlə deyim, Səfəvi tarixində Çaldıran döyüşünə heç böyük yeri ayrılmır. Çaldıran döyüşü xüsusilə sonradan şişirdildi. Xüsusən deyərəm ki, Sovet dövründə ki, iki dövlət arasında münasibətləri gərginləşdirmək üçün ki, yəni ki, bu sizin aranızda böyük bir fəlakətli bir döyüş idi filan fesməkən. Çünki Çaldıran döyüşü böyük bir ordu da iştirak eləmirdi. Orada 100 min Osmanlı tərəfdən, 20 min, 40 min Səfəvilər tərəfindən. Həm də böyük bir belə deyək də nəticəyə də səbəb olmadı. Yenə deyirəm. Çaldıran döyüşündən sonra Sultan Səlim Təbrizi tutdu. Təbrizdən sonra bir müddət sonra çıxası oldu və bir daha ümumiyyətlə həmin ordu Azərbaycana qarşı kampaniyada iştirak eləmədi. Nə zaman döyüş müəyyən bir əhəmiyyət kəsb edir və ya hansı bir nəticəsi olur. Sonra şah öldürülər, sülalə dəyişər, dövlət devirilər. Amma biz bunların heç birini görmürük. Şah yerində, sülalə yenə də öz yerində, dövlət də 200 ildən çox hakimiyyət sürür. Yəni bu necə böyük bir sürətləndirə bilərdi belə deyək, dövlətin süqutunu. Yəni göz qarşısındadır. Bəs Şah İsmayıl qazansaydı, onda gedişat necə olardı? Yəni Şah İsmayıl qazansaydı çox şey dəyişə bilərdi. Yəni biz burada ancaq mülahizələr sürə bilərik ki, nə ola bilərdi. Yəni çox şey dəyişə bilərdi bəlkə də. Bölgədə tamam hər şey dəyişərdi. Siyasi hadisələr, müttəfiqlik məsələləri çox şey dəyişə bilərdi. Bəlkə də həmin bölgələrdə uzun müddətli Qızılbaş hakimliyi bərqərar olardı. Ümumiyyətlə bu məsələdə heç bir şək şübhə də ola bilməzdi. Bəlkə də ondan sonra Sultan Səlim və Şahsevən münasibətlərində bəlkə fərqli bir hadisələr cərəyan edərdi. Şah İsmayılın Çaldırandan sonra inzivaya çəkildiyi və bir daha döyüşə girmədiyi deyilir. Bu haqqda nə deyə bilərsiniz? 1518-1522-ci ildə Şah İsmayılın Gürcüstan səfəri var. Yəni müharibə olubdu onunla və yəni oturub sadəcə şeir yazmaqla məşğul olmayıb. Bu yəni yalandır. Bəs Şah İsmayıl sonrakı illərdə təkrardan Osmanlıya qarşı savaşmaq istəyirdi. Şah İsmayıl ümumiyyətlə Osmanlılarla münasibətdə müharibə heç vaxt istəməyib. Biz bunu Bəyazidin dövründən də görürük. Yəni özünüz baxın. Şahqulu üsyanından xəbəriniz var. Şahqulu üsyanını əgər Şah İsmayıl Osmanlılara qarşı bir müharibə istəsəydi və onun üçün bir zəmin istəsəydi, Şahqulu üsyanı çox gözəl bir səbəb idi. Şahqulu üsyanına dəstək verib müharibəyə ordunu yeridərdi. Amma bu baş vermədi. Əksinə onlara qarşı çıxdı. Ümumiyyətcə belə bir fikir ki, Şah İsmayıl Osmanlılar hücum eləyib və yaxud da Səfəvilər nə vaxt hücum edib. Tarixdə elə bir hadisə yoxdur. Yəni heç kim bu dəqiqə tarixdə elə bir hadisə göstərənməz ki, Səfəvi xanədanı dövləti nə zamansa Osmanlılara qarşı bir hücum edib ilk olaraq. Ancaq öz ərazilərini işğaldan azad eləməklə məşğuldular Qızılbaşlar. Yəni heç zaman nə Şah İsmayıl, nə Səfəvilər Osmanlı ərazilərinə iddia etməyiblər. Əksinə Sultan Səlim Avropa orduları ilə, Avropa ölkələri ilə sülh imzalayaraq şərq siyasətinə yürüdərək Qızılbaşlara müharibəyə başladı. Yəni bir dəfə də olsun Sultan Səlim xristian dövlətlərlə müharibə aparmadı öz hakimiyyəti boyunca. Yəni bu çox mühüm bir faktdır. Bəs Səlimdən sonra Osmanlı-Səfəvi münasibətləri necə oldu? Səfəvi Osmanlı münasibətən yenə də həmin o müharibə dövrü yenə oldu. Yəni Şah Təhmasibin dövründə və ondan sonraki dövrlərdə də ta son dövrlərə kimi demək olar ki, müharibələr arada belə boşluqlar olmaqla davam elədi. Müəyyən bir ərazi itkiləri, müəyyən bir əraziləri geri qaytardı Qızılbaşlar, amma yenə də orta xətt kimi demək olar ki, Amasya sülhündə olan ərazilər elə də sona kimi qaldı. Yəni Bağdad, Ərzincan, Ərzurum keçdi Osmanlıya, qalan ərazilər elə standart olaraq qaldı Səfəvilərdə. Çaldıran müharibəsində Şah İsmayılın xanımı Taclı bəyimin əsir düşdüyü deyilir. Bu haqqda nə deyə bilərsiniz? Ümumiyyətlə Taclı bəyimin əsiri ilə bağlı Tufan Gündüz belə deyir ki, bunların heç bir tarixi həqiqəti yoxdur. Bir çox Osmanlı mənbələrində bu var, amma onların əsl qaynağı Ağqoyunlu Xoca Saadəttin Əfəndidən başlayır. Hansı ki, Qızılbaşlara müxalif idi və digər Osmanlı mənbələrdə ondan çıxış edərək götürdülər o məlumatı və şişirtdilər. Əslində isə necə olub? Döyüş ərəfəsində Taclı bəy itir, amma daha sonra Xoy hakiminin evinə gəlir və ordunu Təbrizə geri dönür. Və hələ 16 il ərzində Səfəvi dövlətini idarə edir. Yəni Şah Təhmasib müəyyən yaşa çatana kimi.